Şərif kəndində yaşayır. Gəl bu cür bura çatmışım. Bu cür balaşan velonun üzvü. Yes. Ervin, Vüsal, İvo. Azif müzikdir. İməcidən çıxıb gəlirdi özdə tək. Zalmaş edirdi. Nurşan. Yeni üzvümüz Ramazan qardaş. Oxun, qabaq çöldəndir. Qabaq çöldən, qabaq çöldən. Ramazan qabaq çöldən da. Özdən. Zərgər qardaş. Kim qaldı? Kim qaldı? Bu da bizim yad sürəyəmiz. Bəlkə açılıb onu yaddan çıxan olmadı məncə. Boş, bura qan bunlardır hamı. Şərif kəndindəyik.